Bu sual çox təbii sualdır, çünki istənilən şəxs əməliyyat öncəsi qorxu keçirdir. Yəni, əməliyyatdan qorxmayan insan yoxdur. Hər bir insan əməliyyat öncəsi illətdəki müəyyən qorxu, həyəcan və stres keçirdir. Məsələ ondan ibarətdir ki, məntiqli insanlar öz qorxu və həyəcanlarını basdıra bilirlər və məntiqin tələb edildiyi şəkildə, lazım olduğu şəkildə əməliyyat ola bilirlər. Həkimin isə burada rolu nədən ibarətdir? Həkim xəstəni düzgün yönləndirməlidir. İstənilən cərrahi əməliyyat özünün pozitiv və negativ tərəfləri ilə tamamilə məsum deyildir. Hər əməliyyat sadəcə ehtiyac olduğu, zərurət olduğu zaman həyata keçirilməlidir və həkim də xəstəni buna görə yönləndirilməlidir. Əgər əməliyyata mütləq ehtiyac varsa, həkim bu şəkildə izahat verməli və xəstəni əməliyyata götürməlidir. O ki, qaldı xəstənin həyəcan və stresini götürməyə, biz xəstələrimizdə müəyyən psixoloji priyomlar tətbiq edirik ki, onların qorxu və həyəcanı azalsın. Deyək ki, həyəcanlı gələn xəstə ilə müəyyən söhbətlər edirik, onları müəyyən söhbətlərlə, zarafatlarla onların həyəcan və qorxusunu keçirə bilirik. Xəstə stasionardaykən orada tibb bacılar onların yanında olurlar, onlarla söhbət edirlər, onlarla maraqlanırlar və beləliklə xəstə yalnız olmadığını, yanında birilərinin olduğunu görür və bu onun həyəcanını yatışdırır. Beləliklə biz xəstələrimizi lazım olduğu şəkildə hazırlayırıq. Amma bəzi xəstələrimiz ki, hansı ki həyəcan və streslərini yatışdıra bilmirlər, biz o xəstələrimizi onlarla danışıb razılığa əsasən onları stasionarda, yəni palatada öncədən dərman verib yatızdırıb o şəkildə əməliyyata götürürük.